Salam, yazın çox yay verilişinin dəyərli dinləyiciləri. Günümüzdə səsləşdiyi üçün bugün sizə Əsgər Mövsümoğlunun Despotizmə Səyahət adlı maraqlı bir yazısını təqdim edirik. Dinləyin və dinlədin. Millətlər ona görə bir cür olur ki, onlar başqa cür ola bilmir. Çarın İmperiyası, Əbədi Rusiya boyunca səyahət kitabının müəllifi Astolf de Güstin müşahidə etmişdi. Cəmi 3 ay Rusiyada vaxt keçirmiş fransız müəllif bu cəmiyyətin bəlkə də ən mükəmməl portretini çəkmiş adam sayıla bilər. 1839-cu ildə çap çıxmış bu kitabı oxumaq Rusiyanı anlamaq deməkdir. Rusiya haqqında minlərlə kitab yazılıb. Amma ingilis mütəfəkkir Theodor Dalrymple'in sözlərincə desək, başqalarından fərqli olaraq de Küstin Rus cəmiyyətini bu cəmiyyəti təşkil edən insanların psixologiyasına nəzər salmaqla təhlil etməyə çalışıb. Nəticədə yaranan ədəbi məhsul siyasi rejimin və onun institutlarının insan xarakterinə, düşüncəsinə və hərəkətlərinə təsirlərini anladır, deyə Dalrymple fransız səyahətçinin qlobal biliyə verdiyi töhfəni şərh edir. De Küstinin Rus cəmiyyətində baxışları bir çoxlarının çox kiçik hesab etdiyi instinktlərə əsaslanır. Sankt Peterburqda sərhəd keçid məntəqəsində üzləşdiyi situasiya müəllifdə qonaq gəldiyi cəmiyyət haqda ilkin rəy formalaşdırmaq imkanı vermişdi. Yazıcı Rudyard Kipling deyərdi ki, ölkəni anlamağın birinci şərti onu iyiləməkdir. De Küstin Rusiyanı iyiləməyə macal tapmamış, Rus məmurlar sərhəddə onu çək-çevirə salmışdılar. Hər əşyanı uzun-uzadı yoxlayan müsafiri yersiz sorğu-suala tutan adamlar təsəvvür edə bilməzdilər ki, onların gündəlik davranışı yüksək intellektli müsafirdə bunca böyük təsirət buraxacaq. Bu kişilərin hər biri öz borcunu lüzumsuz dəqiqliklə, bu adi işə məxsus olmayan qeyri-adi mühümlük havası ilə yerinə yetirirdi. Düzdür, açıq şəkildə səsləndirmir, amma sənə verdiyi mesaj aydın görünürdü. Yolumdan çəkil, mən nəhəng dövlət aparatının bir hissəsiyəm. Rus cəmiyyətinə fransız səyahətçinin gözü ilə baxmağa çalışan Dalrymple hesab edir ki, müstəqil davranış imkanlarından büsbütün məhrum edilmiş bu adamlar öz varlıqlarını dövlətə subordinasiya ilə təsdiq edirdilər. Elə bir subordinasiya ki, bunun doğurduğu qəzəbin qisasını onlar müstəbiddən yox, məhdud qaydada üzərlərində səlahiyyət olduğu adamlardan alırdılar. Rusiya fasadlar ölkəsidir, deyən de Küstin, ölkədə olduğu müddətdə rəsmilərin və məmurların ona göstərmək istədiyi fasadları yarmağa çalışırdı. De Küstinin nəzərində rusların qonaqpərvərliyində bir məqsəd qonağı razı salmaq idisə, o biri daha mühüm məqsəd onu aldatmaq idi. Daim adamı getdiyi hər yerdə müşahir etməklə ev sahibləri əslində müsafirin hərəkət imkanlarını məhdudlaşdırır və ölkə haqqda onda yaranacaq təsəvvürü tam formalaşdırmağa çalışırdılar. Onların bu hədsiz nəzakətliyi yüzündən müsafir heç vaxt bələdsiz bir yerə gedə bilmir. Heç vaxt tənha buraxılmayan adam özü üçün müstəqil mühakimə yürütmək imkanından məhrum edilir. Rusiyaya daxil olan adam təkcə pasportunu deyil, həm də azad iradəsini təhvil vermiş olur. Xəstəxanaya getmək istəyirsən, həkim səni şəxsən özü gəzdirəcək. Qalaya baxmaq istəyirsən, qubernator səni özü aparacaq. Məktəbə girmək istəyirsən, direktor şəxsən səni müşahidə edəcək. Hansısa bir bina, memar özü sənə bələdçilik edəcək. Despotizmin yaratdığı bu dəbdəbəli fasad cəmiyyətin düşüncəsinə o dərəcədə oturdulub ki, despotun özü də bu təfəkkürün əsirinə çevrilib. O, daim qorxu altında yaşayır. Bu fasadın dağılacağından, insanların həqiqəti anlayacağından vahiməyə düşür. Bütün dünyanı özünün əmirlərinə tabi edən adam, hətta ən kiçik olaylarda belə inqilab işartıları görür. Hətta milçəyin yersiz vızıltısı da çara xəcalət verir. Təbiətin müstəqilliyi onun üçün pis nümunədir. Cəmiyyətə tam nəzarəti əldə saxlamaq üçün çar casuslar ordusu qurmalıdır. O, həm şəriyyət üzərində pərvaz edən qartal, həm də həyatın bütün incəliklərinə soxulan bir həşəratdır. De Küstinin nəzərində 20 il belə idarəçilikdən sonra Rusiya imperatorunun ağlını itirməməsi xüsusi duha tələb edir. Bütün despotizmlər kimi çar Rusiyası da yalan üzərində qurulub. Ətrafdakı həqiqətdən yayınmaq üçün yaranan müntəzəm yalan danışmaq ehtiyacı insanları Allahın iki əsas nemətindən, ruh və bu ruhun rabitəsi olan nitqdən məhrum edib. Ruhları dağılmış insanlar ikiyüzlü, hiyləgər, şübhəli, sinik, qara dinməz, qəddar və etinasız olurlar. Sistematik yalan səltənəti casus şəbəkəsindən asılıdır. Bu tələb edir ki, hamı casus çuğul olsun. Casus yalnız espionaja inanır və əmindir ki, əgər sən onun şər şəbədəsindən qurtulsan, əvəzində o sənin toruna düşəcək. Sovet tetikası heçdən yaranmamışdı. Ondan öncə Rusiyada dəyişiklik etməyə çalışan qüvvələrə daim badalaq vuran Ukrayna, ondan da əvvəl 3-cü şöbə var idi ki, bunlar Rus cəmiyyətinin məhsulları olduğu kimi, onun formalaşmasında olduqca mühüm rol oynamışdılar. Astolf de Küstinin əsərini oxumuş qərbli müsafirlər üçün Sovet İttifaqında təəccüb doğuracaq az şey var idi. Müasir fransız tarixçi Alain Besançon hesab edirdi ki, Sovet Rusiyası konspirasiya dövlətidir. Yeganə dövlət ki, orada idarəçilik büsbütün casusluq, informantlıq üzərində qurulub. Çoğulluq Rus cəmiyyətinin unikal xüsusiyyəti deyil, həm də onun mahiyyətidir.
edir. Bunu isə Astolt de Custine artıq 19-cu əsrin əvvəlində özü üçün müəyyən etmişdi. Fransızlarda belə bir məsəl var. Vəziyyət nə qədər dəyişirsə, bir o qədər də eyni qalır. Çar Rusiyasını devirən inqilabçılar hesab edirdilər ki, onlar yeni dünya quracaqlar. Amma Rusiya öz keçmişinin əsiri idi. Tarixin yükündən qurtulmaq o qədər də asan deyildi. Təsadüfü deyil ki, hətta Sovet İttifaqı dağıldıqdan sonra da Rusiyada hakimiyyətə gələn şəxs Vladimir Putin casus şəbəkəsinin nümayəndəsi idi. Və təkcə Rusiyada yox, Rusiyanın koloniyaları olmuş ölkələrdə də sabiq casus şəbəkəsinin təmsilçiləri öz təcrübələrinə uyğun olaraq çoğulluğa əsaslanan idarəçilik mexanizmini bərpa etdilər. Daha çox Markiz de Custine kimi tanınan zadəgan əsilli fransız əslində Rusiyaya gedəndə məramı tamam başqa idi. Babasını və atasını 1789-cu il inqilabı zamanı gilyotində itirmiş de Custine istəyirdi ki, mühafizəkar Çar Rusiyasını nümunəvi dövlət kimi inqilabi Fransa ilə müqayisə etsin. Amma despotizmin reallıqları onu o dərəcədə dəhşətə gətirmişdi ki, de Custine-in qələmə aldığı xatirələr tiraniyanın izahlı tərifinə çevrildi. Səyahətinin əksər hissəsini müəllif Rusiyanın yüksək təbəqəsinin üzvləri ilə keçirmiş, çox yerə getməmiş və statistikaya qətiyyən məhəl qoymamışdı. Amma Pakazuxa mədəniyyətinin arxasındakı həqiqəti sezən de Custine aşkar etmişdi ki, cəmiyyəti şikəst edən tiraniya heç zaman azadlığın və liberalizmin alternativ ola bilməz. Bu baxımdan de Custine təkcə Rusiyanın deyil, Rusiyanın timsalında bütün diktatorial dövlətlərin portretini çəkmişdi. De Custine'in Rusiya haqda yazdıqlarını rədd edən tənqidçiləri onun həmin ölkədə cəmi 3 ay vaxt keçirdiyini deyərək istehza edirdilər. De Custine'in belə adamlara cavabı sadədir. Bəli, mən az görmüşəm, amma çox şey anlamışam.